Mən evdəyəm, hər şey qaydasındadır. Son 4-5 gündür ki, biraz şəxsiyyətimdə problemlər var idi. Evdə deyildim mən. Bir rəfiqəmlə qalırdım. Telefonu söndürmək məcburiyyətində oldum. Telefonu söndürmək məcburiyyətində qaldım. Yəni, əlaqə saxlaya bilmədim. Bir dəfə anama zəng elədim ki, sizlərə, bəzilərinizə məlumat versin ki, yəni məndən narahat olmayın da. Bəzi haqqımda burada dəxilsiz paylaşımlar gördüm. Bu sadəcə olaraq yalandır. Yəni, mənə yalanın əhsən, halaldır, mərqısan deyənləri qoyuram qırağa. Onlar heç mənə maraqlı da deyil. Məni həqiqətən yaxından tanıyan, mənə həqiqətən inanan insanlar bilsin ki, yəni bilirlər ki də mənim haqqımda hər şey yazmaq olar. Nə bilim, narkotika ilə də bağlı şəhər atmaq olar, insan öldürməklə də bağlı şəhər atmaq olar. Amma artıq əxlaqsızlıq, nə bilim, guya harca tutulmuşam, belə yalan məlumatlara inanmayın. Dediyim ki, məni şəxsən tanıyan, mənə həqiqətən inanan insanlar da bilir ki, belə bir şey heç söhbət mövzusu da deyil. Əslində də narahat olmayın. Mən evdəyəm. Çox üzr istəyirəm sizə. Üzrlü sayın, sizə narahat qoydum. İstəməzdim yəni. Narahat olasın məndə. Dediyim kimi, anama dedim ki, mən sizlərdən birinə məlumat versin ki, yəni bilin ki, mən yaxşıyam. Ki, narahat olmuşsunuz. Yenə də dediyim kimi, çox sağ olun diqqətinizə görə və üzrlü sayın sizi belə narahat qoyduğuma görə. Məndən hər şey qaydasında da heç bir tutulma falan hadisəsi baş verməyib. Nəbs olmamışdım yəni. Çox sağ olun. Hələlik.